İndi 4 aydır, hansısa 5 aydır yoldaşımın pensiyası kəsir. Neçə dəfələr xəstəxana burada gedib yatıb. Komissiyadan keçdi, gəldi, xəstəxana burada yatdı, gəldi, kağız göndərdi, yine 2 dəfələ imtina gəldi. Kanalımıza Kürdəmir rayon sakini Yaşar Cəfərov müraciət edərək bildirir ki, o həyat yoldaşı ilə bircə ağciyər xəstəsi və onun yoldaşı 14 ildir pensiya aldığını, artıq 5 aydır ki pensiyasının kəsildiyini deyir. Əllərində həkimlərin rəyi və sənədləri olmasına baxmayaraq, VİTEK onlara 2 dəfə imtina verib. Şikayətçi aidiyyatı qurumlara səslənərək onun həyat yoldaşının pensiyasının bərpa edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bahay ətraflı şikayətçinin öz dilindən eşidək. Tamam, akşamınız xeyir olsun. Sizi Kürdəmir rayonundan narad edirəm. Mən Cəfərov Yaşar Cənnətoğlu. Biz 15 ildir, 14 ildir mən özüm ağciyər xəstəsiyəm. Yoldaşım da 12 ildir xəstədir. İkimiz də pensiya alırdı. Pensiya ilə bir də dərmanlarımız var. Xəstəxanadan verirdi sağ olsun hökumə. Tək onlarla başarı gəlmir də. Evdə də 3 dənə körpə uşaq. Dərmanlara hökumət verməyinə baxmayaraq, yenə özümüz o pensiya ilə bir tərəfə dərmanlarımızı yola verirdik. Uşaqları bir tərəfə saxlayırdık ki, uşaqlara bizim xəstəliklərimiz keçməsin. İndi 4 aydır, harcısa 5 aydır yoldaşımın pensiyası kəsilir. Neçə dəfələrlə xəstəxana burada gedib yatıb. Komissiyadan keçdi, gəldi, xəstəxana burada yatdı, gəldi, kağız göndərdi, yenə 2 dəfə imtina gəldi. İndi xahiş edirəm bizə kömək eləsin. Bax, bunların hamısı yoldaşımın sənədləri, xəstəxanada yatıb, gəlmə kağızları. Bax, baxın, hamısı. Burada həkimin rəyləri hamısı yazılır, baxın. Bunlar hamısı həkimin rəyləridir. Baxın, burada ciyərinin şəkildir, bax, ciyər yaman gündə, baxın. Görürsünüz, bunların hamısı bunun sənətlərdir, hamısı. Hamısı bunun sənətlərdir. Xahiş edin, siz özünüzə nəzərdən keçirdim, baxın, bunların hamısı onun xəstəli tarixçələridir, hamısı. Baxın, bunlar hamısı Bakıdan gəlmək, xəstəxanadan gəlmək kağızları. Baxın, bunlar hamısı həkimin göndərdiyi kağızlardır, baxın, hamısı həkimin olan kağızlardır. Bu da əlillik klinikası, baxın ciyarını şəkiliyim. Baxın bu sənətlər hamısı onunla verilmə sənətlərdir. Xahiş edirəm siz bizi özünüz köməklə eləyəsiniz. Vəziyyət çox çətindir. Uşaqların, bayanla da özümüzün dərmanlarımız, bayanla uşaqları xəstəlikdən qorumağa, iynə dərman almaq lazımdır. Bunları biz yoluna qoya bilmirik. Xahiş edirəm sizə biz artıq tərzdə bir Azərbaycan vətəndaşı kimi, bir Azərbaycan xalqının insanı kimi, vətəndaşı kimi sizdən xahiş edirəm ki, bizə bir köməkləyə alırsınız. Bizə öz köməkləyinizi əsirgəməyəsiniz.